önce şüyü, cəfəri, yer kökü bitkilərinin çiçək qrupunu üçlü qələmlərin köməyi ilə çəkib göstərin. Gətirin göstərin görək. Bu hansı çiçək qrupudur? Düz çəkildilər. Aferin uşaqlar. Birinci işimiz artıq hazırdır. Kağızdan çıxarda. Təqdim edin. Uşaqlar hansı çiçək qrupudur? İndi isə günəbaxan, astra, zəncirotu, bu kimi bitkilərin çiçək qrupunu çəkirsiniz. Yəni bizim cavabımız hansıdır? Təqdim edin. Çiçək qrupudur. Qrupudur. İndi isə armud bitkisini